46 illik yaradıcılığın ekspozisiyasına nəzər salırıq. Əsərlər tarixi hadisələrin, vətən xilaskarlarının, sülhün təsvirindən, Bakının göz oxşayan mənzərələrinin, zəngin təbiətinin tərənnümündən xəbər verir. Həvəskar rəssam Elçin Muradovun rənglər dünyasının qonağıyıq. Onun dərin mənalı tablolarına baxarkən, ucalıq rəmzi olan dağların, təbiətin, sünkarlıqla dolu qeyri-adi mənzərələrin şahidi oluruq. Elçin Muradovun fırçasından çıxan əsərlər sanki danışır, könüllər ovsunluyur, həyatın gözəlliyindən xəbər verir. Abşeron bağlarda demək olar, Azərbaycanın tarixi bağlarıdır. Bugünəcə qorunub saxlanılır. İndi bağların görünüşü çox dəyişsə də, mən əvvəlki görkəmini öz əsərlərimdə göstərmişəm. Əsərlər həvəskar rəssamın daxili aləminin, düşüncələrinin rənglərdən ifadəsidir. Onun yaradıcılıq işləri bir-birini təkrarlamır. Mövzu etibarilə oxşar olan tablolarında belə yeni duyğular əks olunur. Müəllifin mürəkkəb kompozisiyaları, tanınmış şəxslərə həsr etdiyi portretləri, natürmortlar, mənzərələri, tarixi janrda çəkdiyi əsərləri ilə tanış olan ziyarətçilər sərgidən zövq aldılar. Sanki gür rənglərdən qaçır, baxırsan və getdikcə görürsən ki, bunun arxasında böyük bir varlıq var. Əsərləri müxtəlif kolleksiyalarda saxlanılan fırça ustası dəfələrlə yerli və xarici sərgilərdə uğurla iştirak edib. Fəridə İsmayılova, Novruz Kazımov, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.